Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar'ın dəvəti ilə Konya şəhərində keçirilən Anadolu Qartalı 2023 Beynəlxalq təlimini izləmək üçün qardaş ölkəyə səfər edib. Bu barədə bir qaza Müdafiə Nazirliyindən məlumat verilib. Səfər çərçivəsində General Polkovnik Zakir Həsənov təlim çərçivəsində keçiriləcək yüksək səviyyəli müşahidəçi günündə iştirak edəcək. Qeyd edək ki, Azərbaycan bir qrup şəxsi, heyəti və Su-25 hücum təyyarələrini cəlb olunduğu təlim ölkəmizlə yanaşı Türkiyə, Pakistan, Birləşmiş Ərəb Əmirlikləri, Qətər və İngiltərə nümayəndələrinin iştirakı ilə keçirilir. Anadolu Qartalı 2023 Beynəlxalq Taktiki Uçuş Təlimində Amerika Birləşmiş Ştatlar, Avstraliya, Eflopiya, Marakeş, Krallığı, Fransa, Gürcüstan, İsveç, Qırğızıstan, Şimali Makedoniya, Liviya, Malaziya və İordaniya Krallığının nümayəndə də heyəti müşahidəçi qismində iştirak edir.